Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu və onun Gürcü həmkarı İlya Dərkəşvili Qarabağ məsələsini müzakirə ediblər. O, Gürcü həmkarını Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri rəhbərlərinin Tbilisi'də görüşünə ev sahibliyi etdiyinə görə təşəkkür edib. Bundan əlavə, Nazir Çavuşoğlu Azərbaycanlı həmkarının bu görüşdən məmnun qaldığını da vurğulayıb. Azərbaycan, Gürcüstan, Türkiyə Xarici İşlər Nazirləri rəhbərlərinin Azərbaycanda üç tərəfli görüşü keçiriləcək.